Hər kəsə salam. Bugün mən sizlərə yeni hazırladığımız kamin qapısını təqdim edəcəm. Kamin qapımızın ölçüsü 78 cm enidir, 49 cm hündürlüyüdür. Qapımız digər qapılardan fərqli olaraq 2 hissəlidir. Hər iki hissəsində sağa və sola gedəcək formada havalandırma hissəsi quraşdırılmışdır. Qapımızın açılma şəkli kilidli və maqnitli şəkillərdir. Qapımız rahat formada açılır və bağlanır. Qapımızın üzəri yüksək od davamlı qara boya ilə boyanmışdır və ən önəmli xüsus müştərilərin nəzərinə çatdırmaq istəyirəm ki, qapının üzərindəki şüşələr Almaniyanın məşhur firması Scott-Robox firmasının isteyə və soyuğa davamlı şüşələrdir. Bu şüşələrin üzərinə soyuq su töküldüyü zaman belə bu şüşələr çatlanır. Şüşələrin arxa hissəsində yanmayan şunur quraşdırılmışdır və yüksək od davamlı silikonla bərkidilmişdir. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda.